Salam dəyər dostlar, mən Cəmil Əliyev kanalında hər birinizi xoş gördük. Bugünkü videoda biz Azərbaycan dilində həmçinin eləcə də mənalarını verən sözləri öyrənəcəyik. Əgər hazırsanızsa başlayaq. Dəyər dostlar, ingilis dilində həmçinin eləcə də mənalarını verən sözlər also, to, as well as, either və as well sözlərdir. İndi isə görək onların, işlənmə məqamlarını və bir-birindən fərqini öyrənək. İlk ifadəmiz also-dur. Mənası həmçinin. Məsələn, I also speak English. Mən həmçinin ingiliscə danışıram. They also work from 9 to 6. Onlar da 9-dan 6-ya işləyirlər. İkinci ifadəmiz to. Mənası yenə də həmçinin. They live in a village too. Onlar da kənddə yaşayırlar. İkinci cümləmiz, nice to meet you too. Bu məşhur bir cümlədir. Yəni, mən də tanış olmağımıza şadam deməkdir. To adətən cümlənin sonunda işlənir, lakin mübtədadan sonra da, yəni burada da işlənə bilər. They too live in a village. Bu şəkildə də işlənə bilər. As well ifadəsi də yenə də həmçinin mənasını verir. He gave them some money as well. O onlara həmçinin pul da verdi. İkinci cümləmiz, John speaks French. John fransızca danışır. Tom speaks French as well. Tom da fransızca danışır. As well as ifadəsi isə həmçinin eləcə də həm də mənalarını verir. Məsələn, he sold his car as well as his house. O maşınını həmçinin evini də satdı. İkinci cümləmiz, he is honest as well as generous. O dürüstdür. Eləcə də səxavətlidir. Either ifadəsinə gəlincə isə mənası həmçinindir. Lakin either sözünün to, as well və also sözlərindən fərqi ondadır ki, to, as well və also inkar cümlədə işlənə bilməz. Onların yerinə either sözünü işlədirik. Yəni, Tom doesn't live in the city. Tom şəhərdə yaşamır. Sue doesn't live in the city too. Sue da şəhərdə yaşamır demək üçün to sözündən istifadə edə bilmərəm. Eyni cümlədə as well sözündən də istifadə edə bilmirəm və həmçinin also sözündən də istifadə edə bilmirəm. Onların yerinə either sözü işlənib. Məsələn, Tom doesn't live in the city. Tom şəhərdə yaşamır. Sue doesn't live in the city either deməliyəm. Yəni, Sue da şəhərdə yaşamır. Bir də qeyd edək, as well, also və to. İnkar cümlələrdə işlənməz, onların yerinə inkar cümlələrdə either sözü işlənməlidir. İndi isə check yourself bölümünə gəldik yenə də. As well as, as well, to, either və also sözlərini aşağıdakı boşluqlara yazırıq. Yenə də 5 saniyə verirəm sizə, videonu burada dayandırırsınız. Test etdikdən sonra mən sizə cavabları deyəcəm. Təbii ki, birinci cümləmizdə boşluqda also dayanmalıdır. Max also lives with his friend. Max da dostu ilə yaşayır. Emin didn't go to the party either. Emin də partiyə getmədi. İnkar cümlədir, either işlənməlidir. They sold their all shares too. Onlar da bütün səhmlərini satdılar. All teachers were outside, as well as the students. Bütün müəllimlər, eləcə də tələbələr də çöldə idi. He helped them as well. O da onlara kömək etdi. Bax belə dəyərli dostlar, videomuzun sonuna gəldik. Ümid edirəm, videomuz hər biriniz üçün faydalı oldu. Bir sonraki videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Have a nice day.